3 yaşlı var bu gol, gol, gol. Dalay Blaise bu noktadaydı. Ve onun ince dokunuşu hesabına sılmasına sebep oldu. Dalay geriye. Müdür komandamız Halazlı gol seviyesini kaydetti. Görüşün 79'un zergesinde. Gözlenilmeden. Zerbe meydan zaten yanmış gazın zamanı donat. Haytılı yarı müdafiyeti. Lazım mı gelip topa dokunarak hesabı da komandamızı öne getirir. 1-0. 79'un zergede komandamızı öne getirir. Bəli. Ötən mövsümdə Çempionlar Ligasında Tasarım Mersin Başı üçün komandamız Samtari ilə qarşılaşmada Donald Geriyer hər şey qarşılaşmada qol vurmuşdu. Bu dəfə də Haiti millisinin yarım müdafiəçisi öz sözünü deyir. Baxmayaraq ki, o bu qarşılaşmada cidan müdafiəçisi kimi çıxışaq edir, hücuma qoşularaq lazımı nöqtədə komandamız üçün lazımı qolu vura bilir və komandamız sona 10 dəqiqə almış.